Hər vaxtınız xeyir, əziz izləyicilər. Panorama Parkı yaşayış kompleksində qanuni 3 otaqlı super təmirli mənzilimiz satışa çıxdı. Mənzilimizin qonaq otağındayıq. Ölçüsü kifayət qədər genişdir. Bütün mebellərlə təchiz olunub. Təmirdən sonra yaşayış olmayıb. Təmir səviyyəsi də ideal səviyyədədir. Mebellər hamısı brend firmalara məxsusdur. Döşəmə bambuq parket, istilik sistemi, kombi sistemidir. Mənzil 19 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir. Bura mətbəxi, mətbəxin ölçüsü genişdir. Mebeli də tam yığılıb, hazır vəziyyətdədir. Qarşısında açıq eyvanı var, görüntü dəniz istiqamətinədir. Mənzilin dəhlizi, girişi, giriş qapısı ilə üzbəüz belə bir dekor güzgü yığılıb, yanında sanitar qovşaq yerləşir. Sanitar qovşaqlarda bütün aksesuarlar yığılıb, hazır vəziyyətdədir. Döşəmə isə qranit mərmər isti döşəmədir. Dəhlizdə belə bir gözəl dəhliz dolabı yığılıb. Mənzildə ümumilikdə səs sistemi və kamera sistemi yığılıb, hazır vəziyyətdədir. Bura birinci yataq otağı, ölçüsü genişdir, tam mebel yığılıb, hazır vəziyyətdədir. Keçək ikinci yataq otağını göstərim sizə. Mənzilim uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı. Burada tam mebel yığılıb, hazırdır, aksesuarlar, dekorlar quraşdırılıbdır. Əziz izləyicilər, gördüyünüz bu mənzilin ümumi sahəsi 90 kvadrat, qanuni 3 otaqdır, 19 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir. Sənəd çıxarış, qiymət 275 min manat. Kimin əlavə sualı olsa buyurub zəng eləsin. Sağ olun.